Baldız serialı başladı. Göz yumur buna. Yaxşı qaynanalar gəlinlərlə gedir yola. Yaxşı baldız da var ha. Kaş bizim baldız düşa baldız əlinə. Bəlkə acıyar gəlinə. Qırsaq salam qırsaq qız sən yana sana baldız. Nə cür ki mən yanmışam odlana sana baldız. Qırsaq salam qırsaq qız sən yana sana baldız. Çünkü ben yanmışam odlana sana baldız. Qalsan orada. Məharrəmiyə. Sənə töcərəm də, lazım olacaq. Hətəlləyibsən başımızda öyrənsən ala. Mən bunları rəhliyirəm ki, sabah sən əsəbləşib bizi burdan qalayanda, onda mən də deyəcəm ki, mənə bax hə, biz gediriksə bunları da çıxarıb aparırıq. Onda nə qarəsən? Deyəcəksən ki, cəhənnəm qalın. Bildin? Ha, yox sən o aparsan özündən mən çox pis olaram. Ona görə. Yaxşı, nə isə, sizin həyətdə su yoxdur. Gedim çöldə əlimi yuyum. Davay, çölə. Şalafit də çalamıram, əlamə. Evdəkilər hamı çıxsın bayıra sözüm var. Dilbər, arvadın dırnağı laqlı olanda canın qıcı hamı deyir ki, əri arvadına baxır. Maşallah da ki, sənin barmağın bütün günü göz qabağındadır. Adamın gözünə girir, indi baxmadana dost var, düşman var. Bax, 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 bax. İnan şokdayam. Mühsüm, sən hara? Mənim dırnağıma baxmaq ara. Sən heç mənim başıma baxmırsan. Mən ayda iki dəfə saçımın rəngini dəyişirəm. Heç könü bir gözümün ucundan da baxmırsan ki, əvvəl nə rəngdəydi, indi nə rəngdədi. Nə yaman mənə belə diqqət göstərirsən? Nəsə mənə çatmadım. Sən ölməyəsən. Bunu danışınam. Dan. Sən nə danışdın ha? Arvada diqqət eləmirsən, deyirlər canın qısa arvada baxmırsan. Diqqət eləyəndə də deyirlər ki, nəsə bunun bir zibili var. Allah eşitmirsiniz. Kim var çıxsın bayra sözüm var. Xosrovun beyni getdi. Dur, yəni, dur. Dur, gör nə istəyirlər, dur. Buy, başıma xeyir. Mən fitə çıxan, ha? Buy. Dədəmi, bu da daha bizə güdürük vermədi. Düzəməli xaraba tapsaydı, çıxardıq burdan. Gedək görək nə deyir. Gəl. Az eləmə, qoy qurusun. Quruyacaq. Az əziyyət çəkmişəm, dəymə. Allah, bunlar mənə eşitmir, Allah. Bunlar mənə eşitmir, Allah. Beynim gedir, axı. Ayıbdə yaşayan namımız bayra. Bayra. Sən heç öz şalvarın cırılanda fikir vermirsən. Mən bu cırıq corabımı hardan gördün, hə? Nə bilim, gözlərimə inanmıram, hə? Sən corabını tikən ya, yox? Yox, mən də öyrəm. Evi bizə kirayə verən gələdi. Gəlib girib otağımıza xəlbət, sən corabı tikir. Başım qaçıb səni. Amma mən sənin halalca ərində öyrəm. Corabı da tikərəm, paltarımı da ütləyərəm. Lazım olan ağzının üstünə yumruq da vururum, ağzımı patladaram. Düz dələ vırmamışam, amma sən dələ qazanmamsan da ona. Yaxşı, tik. Evdəkilər hamı çıxsın bayra sözüm var.
Allah bu cədə bezdirib də qardaş. Dur gedək. Gedək. Gedək görə bu nə istəyir. Dur. Gəl gəl dur. Səhzamaya saftırı gətirmişəm sənə. Ay, takoy qalodnoy, kakay zbek vaçeyani. Zavtırıq gətirəndə bacın gördü, yoxsa yenə gizlənə-gizlənə gətirmisən? Attın nüjəli minə niznayşı? Mən nə ayıb iş görməliyəm ki, gizlənim? Öz arvadıma zavtırıq gətirmişəm də, xalqın arvadına gətirməmişəm ki. Mən niyə Mən niyə gizlənməliyəm ki? Yaxşı mujik, jizni boyu bir dəfə də olsun nevestasına zavtırıq gətirməlidir. Ötür, duz yadımdan çıxa bir. Batır. Yox, bu tərəf, sən bu tərəfdən... Aha. Dedi. Aha. Ay, gəlin çıxın da. Hamı gəlməmiş sözünü demir. Marka! Maqa, bax görürsən, həmişə xoşbəxtliyimizin ən şirin yerində bacım bizə mani olur. Sırtsamaya, sən malına bax sənəmə. Gət düşək aşağı görək nə deyirlər. Sonra mən onların xoşbəxtçiliyini onların burundan gətirim, sən də bax. Gəl. Onlar da götür. Nədə qoq olsun, burda gəlib yürək də. Ay, nə işiniz var, yarım çıx qoyun, gəlin də. Ancaq gəldiniz, ha! Elə bir gəldik, de ha! Gəldiniz. Biraz belə sıxılın buna. Yaxın, yaxın, ay, sağ ol. Naza, Məli, Dilbər xanım. Ha, hamımız buradasınız. Mən sözüm arvadlaradır. Vay! Arın olsun, ayvın olsun, mədəniyyətin qanacağın olsun, ha? Arvadlar nə də? Xanımlara. Sən birinci stiplenivi düzəltdir, bu qısa vatdamıyasan. Vay. Mənə danışıq öyrətmə. İkincisi də mən biləm nə danışıram. Mən arvadlar deyirəm, sən nə söz batırsan ortaya? Horoq baş, arvadlar da bizim arvadlar da, özgə arvad var burada. Malış, arvadlar ya biz, fərqi yoxdur. Bizim arvadlardan gizlin işimiz yoxdur. Əyyo, lop elə, nə ola? Əziz xanımla, sizin bu ərləvizdən xəbəriniz var? Canın uçub bu avar adamdır, söhbət eləmək adam axtarım. Mən getdim. Bir dəqiqə, müsüm, qat yerim. Qat. Nə olub ərlərimizə? Bəyəndim, xoşuma gəldi. Sizin xəbəriniz var ki, ya, sizin ərləriniz, sizi yavaş-yavaş başınızı pişirib yatırdır. Gecə saat 1-dən sonra dədə... Bir dəqiqə maraqlı yerində saxla, qaçım qazanım daşır, altın söndürüm gəlirəm. Tez elə, biraz tezləşdir. Qazanımız... Qulaq əsə, buradan necə maraqlıdır, belə dartır. Burad, biz təzə ailəyik, bizim görüləsi hələ çox işimiz var. Boş-boş danışıb bizi narahat eləmə. Sırtuçqımaya, gedək evə. Buruq baş, çox da uzadma, bu havada olanda azır. Mənə də pulum yox, edabına iməlmə. Mənə, gedək. Bir dəqiqə. Mən də deyirəm axı, nə əcəb ələt mənə şirinliyə deyil. Deməli, bunların zibili varmış da. Danış, qardaş, danış. Evet. Aha. Qaldığımız yerdən davam edirik. Ərlərimiz gecə bizi yatırdandan sonra... Play! Gördünüz, necə elədim?
Deməli sizin bu ərləriniz gecə saat 1-də sizi yuxuya verib səhərə qədər diskotekada dang dang nə oyun çıxadıblar, nə eniblər, ona qarışmıram. Sonra taksi şoförünü mənə qapıma sürdürürlər. Pul verməməklə cəhənnəm. Alabonun da saatini, pulunu, hər şeyini soyublar, yetimin lüt yola sağıblar. O da gəlib buralara axtarıb, mənə də tanıyırlar axı, burada divizyonimə görə bilirlər mənim evimdir. Qayıtdı mənə ki, üçdədir. Aha, qızının danışığını bilər, vatlar var burada. Buy, buy. Aa, sakin. Hələ belə də dedi, dedi üçdədir. Ha, sakin elə var, vatlar var, qızının danışığını bilər, buy. Allah üçdədir, da. Mən buydu divi soyubla. Mən də fikirləşdim ki, ala bu evə girib çıxa üçdəki süzsüzdə. Bacımsan. Bu evə bulardan başqa kişi girib çıxır. Bax, onun danışığına bax, hə? Bir... Ya, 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 bizdə eski Hüseyni. Bizə arada mələ yeməz akad edir. Gələn yerdən olur bizə. Ha, sən ramqan düşdü, ha, deyəsən. Evə başqa kişi girib çıxır, nədir, ha? Sözüm var, sözümü de. Ay, sağ ol, rəhmət kəm köyün evə. Deməli, süzsüz də. Bacı, tezə gəlin, belə pis də çıxmasın, ha, sözüm. Gici sağın içində yatmısan? 12-də. Ay, sağ ol. Dilbər xan, ben soruşmayab olmasın. Siz neçədə yatmısınız? Mən axşam seriala baxırdım, elə birin yarısı qutardım, mən getdim. Mələk bacıdan danışmağa ehtiyac yoxdur. Gecə 11-dən sonra generator özü qoşdu. Xorultusunu eşidirdim. Bizdə deçki vəremiyədim. Ay, sağ ol. Karoçi! Bir saat vaxtımız var. Nə uğurramısınız, nə soyumusunuz, nə divizyen eləmişsiniz, götürüb qoyusunuz ortaya. Bildiniz, şofir dedi bir saata götürməsələr, gəlib evin içini özüm yoxlayacağım. Allah mənim evimə bugünə kimi bir də erkək miçək də girməyib, əla! Aa, mənə imkan verməyəcək, siz yaşayım, istəyirsən başımı qırxıb atsınlar mənə içəri. Payotondan imkan vermirlər, saçım heç olmasa bura kim uzansın? Hə, deyirəm, danışmayayım, heç kimə toxunmayayım, saçımı uzadım. Saçım elə gəlib qulağımın dibinə çatan kimi rəisin qulağına çatır, başımı qırxır, atır içəri. Lazımdır, mənə saçım kimin gözünə girir, alo! Qaroci, bir saat vaxtımız var, bir saat hamısını tapıb götürürsünüz bura! Oh! Deyim tutdalar. Rəhmətliyin nəvəsi, bax o. Oğlun Rusiyətə gedir, başa düşdük. Hədə bu dalınca su atırsan da bunu da başa düşdük. Hədə heç olmasa təmiz vedirə də su at da. Bu göy-göy əti yuduğun vedirə də nə vaxtdan çıxıb su atmaq. Gündə sən alasən. Hələ sən nöç it kimi sirkələrsən, dobermansan, nəsən, su elədün hep tüm məni. Nağarım Aliyəm, nağarım Aliyəm. Mən bura gələndən itin damında qalıram, dana. Sən hələ sevin ki, mən sənə qapmıram, İtin damında qalmaqdan o məndən nəsə götürür, mən ondan nəsə götürürəm. İtin baxma da, gör götür dünyasıdır. Ha. Sən də indi acı başım, dinci başım çəkilmişsən bir qırağa şəllənsən, Nə şəllənməyə? Hansı şəllənməkdən danışırsan? Mən bədbax bura gələndən bilmişəm ki, itin zülmü nədir, yə? Qulaq as, yetim. Hə, nədir? Sən də bu evdə yaşıysan da, elə sayılır, düzdür. O deməli, sən də şübhəlisən də. Şübhələnmək olar səndə. Nə qarmışam şə? Gəl bura. Gəl, oturayım, mən sənə başa salacağım. Gəl. Oğlum, nağırmışam şimdi. Allah, sən nə gündə sənə kişi? Ay, Nazım, bırak başın. Bırak başın bu söhbətin, Nazım. Pıh sənə, Maga. Utanmırsan, üç günün gəlinini yuxuya verib bara gedirsən. Oradakilərin məndən nəyə artıqdır? Ay, Nazım, bırak başımı, girim içəri. Bıraqmıram. Getmirsən, ya getməmsən, hə? Ay, Nazım, sən gecə yatanda 10 dəfə oyan bu yana fırlanırsan. Fırlanında mənə dəymədin, görmədin yanında yatan mənəm? Yox, görmədim də görmədin. Nazım, heç olmasa bıraq geçin içəri. Evin sirri, evin içində qalar.
Sirdiçka mı ya? Aslan mənim elə vurub yıxmağıma baxma. Ya mən özüm sabırlıyam adamam. Amma para keçirib sənə də özümdən aparıram da. Mənim səndən gizlin işim yoxdur. Yəni nasıl? Üç gün olmamış, bacımın qorxusundan məni üzə çıxartmırsan. Nə oldu indi? Başın qapı arasında qalan kimi maisir adam oldun, hə? Maka, deyəsən mən sənə ərə gəlməkdə çox tələsmişəm. Hesabıma görə burada 280 manat olmalıdır. 200 manatdır. 80 manat hanı? Dilbər, sən at verəm Allah'a. Qoy yatımlara. Gecəni də yatmamışam. Gecəni yatmamışam deyəndə yatmışam. İntası rahat yatmamışam. Onu bildimi? Deyirəm 80 manat hanı. Hay qız, birincisi mən pul zad görüb eləməmişəm. İkincisi də ki, mən gecə heç ara getməmişəm. Üçüncüsü də ki, subit eləsəniz, mən gecə harasa getmişəm. Burada nə var ki, başı qadır. Özün yaxşı bilirsən ki, mən lunatikəm, gecələr gəzirəm. Az yadımda dur, gecə saat 4-də bulvarda, saatın altında səninlə tanış oldum, mən evə gətirdim deyini ki, mən almalısan. Məhsüm, deyirəm 80 manat ana. Az indi deyirsən ki, bax, lunatik hava gəzirir, hava yiyibsi, taksiyə, kafiyə pul vermir. Qarib adamsan, nə deyirəm sən? Məhsüm! Məhsüm, mənə de görüm, 80 manatı neynəmsən? Az birincisi lunatikin sözündə olmur, məni divara dirəmə. Belə də ki, mən lunatik kimi evdən çıxanda özüm atvicat döyüləm, Dilbər. Ay, sən özünə atvicat döyülsən, elə aparıb niyə xərc deyirsən, qazan gətir də. Nətər olur, onsuz da bax yatmırsan, demirsən, gecələr lunatikəm gəzirəm, yuxum da gəlmir, elə otur taksi sür, axran durur pul qazanda, haxın lunatikləri nətər pul qazanıb evinə gətirir. Elə mənə baxdım deyə, dur, ağır. Dur 80 manatın hesabatını ver mənə, dur. Yetim. Ha. Eşsən məni. Ha. Badur nənləri, üç nəfər, taksi şoförünü soyub giriblər bu həyətə. Mənə baxır. Ha. Sən də burada yaşıysan da düzdür. Hə, mənə bax, bu yaşamaq söhbətin başını bıraxır sən. Hə, yaşamaq deyirsən bura, mən bura həyətə gələndən ilk günündə yaşayıram. Hə, minnətin olsun hələ. Xalxın itləri qalmağı yer tapmır, ey. Buna da şükür, ey, nə bilməsin. Neysə, Karoçi, dəndi it gündə yaşıysan, nə gündə yaşıysan, vopşi yaşamırsan, özün bilərsən. Fakt budur ki, sən bu həyətdə qalırsan, qalmırsan. Hə, da nə, qalmağına qalıram, hə. Ay, sağ ol, rəhmət ikəm könövə. Ba, dediyim kimi, üç nəfər burdan taksi zakaz eləyiblə, gəyiblə diskotekaya. Orada səhərə kimi dang-dung, cang-cung. Sonra abratını gəyiblə, kişilər qapıda qoçuluq eləyiblə, taksi şoförünü soyubla. Giriblə bu əyətə. Tutduğun söhbəti, kişi. O üç nəfər taksi şoförünü soyub, giriblə bu əyətə. Sən də o şübhələrin arasında varsan, başı üçdün. Daqışda sözüm budur ki, nə oğurramız üstə düz 43 dəqiqə vaxtı olsa. 43 dəqiqəyə hər şeyi götürüb qoysa ortaya, xosun beynini söndərməyin də la. Bir dəqiqə saxla da. Mən çölə çıxası olsam, gününüzü qov gecə, niyə çıxım ki? Ağlım bunlara getməsin, mən bunlar kimi evdə döyüləm o. Subay adamam da, nə? Mən gecə evə gəlsəm, kim mənlə soruşacaq ki, it soruşacaq ki, vay Cəmşid, haradaydın? Düzdür, indi soruşmur, amma dostlaşmışıq da, belə geçsə, bir-iki aya ola bilsin, soruşsun.
İtim. Ha. Sən belə bir iki ayda itlə bir yerdə yaşasan, ağlı boş sümü yiyərsən. Fikirləşirik də, hələ ki baxıram, görüm ola bilsin. Köynəyimi hara yığılsan ta? Harada sənin paltarın oldu hə? Bunu mən salonda işləyib, qazanıb almışam. Ver salam. Ay mələk. Mələk, belə tez. Bu qədər asabdım mələk hə? Getməyənə getdim tutaq ki. Sənin getməyən heç. Mən paltarlarımı yığıb hara gedirsən ay mələk. Mən bir dəst paltarla neyiniyim hə? Bax, bunun yayı var, yazı var, qışı var, payızı var. Mən bir paltarda qalım mənə. Ələt, getmişsən, ya yox, boynu val. Bax, mələk, mən sənə heç sən yalan deməyəcəm. Getmişəm, qələt eləmişəm, qələt eləmişəm ay mələk. Amma mən, özüm bilirsən ki, mən saf bir insanım. Məni yoldan çıxartdılar, gəldilər qabağımı kəsdilər. Deyirlər ki, axşam gedirik. Bizlə getməsən, adımı qoyduk ki, sən arvaddan qorxasın. Sən doğuşasın. Mən icazə verirəm ki, mənim mələyimə desinlər ki, onun əri doğuşandı, arvaddan qorxandı. Mən sənə görə getdim ora. Mənim nə işim var orada? Mələk. Əsəbin soğudu mələk. Fısın yatdı mələk. Çıxartmaq istəyiblər. Ələt, onlar sənin arvadını hələ yaxşı tanımırlar. Oy, adılar tanımır, kim tanıyır anda? Bəsdir də. Bunu hara aparsan? Mən bunu bir dəfə soya gəlməmişim. Get! O 80 manatı kimə xərcləyibsən, onun yanında qal! Nazar. Get gecəni, kimin yanında keçirtmirsən onun yanına. Nazar. Dursun də bu qız. Eşdiz də? Eşdiz? Yaxşı ər. Nə qələt eləsə boynunu alır. Başa düşdüz? Kül sizin kimi yezinə qayının başına ye. Yezinə qayın da gecə ilə arvadlarını yatızdırıb diskotekaya gedər. Hə? Cavab verin də. Yox, sizin arvadlarınız ipüvüsü yığa bilmir. O başqa məsələ. Amma mən ərimi niyə yolda çıxardırsınız? Ha, toplan. Ha. Eşitsən mi? Cəmşid. Hələ olsun Cəmşid. Ha. Bunların vaxtına az qalıb, ha. Ha. Bunlar birdən gəlib sənə başı pişirmək istəyərlər ki, nə bilim, söhbəti götürüstü və güya iki dənə dostundan olmuşsan. Lədə bunlar bilmirsən, bunlar doğuşan şeydir, hamısı arvaddan qorxan şeydirlər. Ha, sənə arvadın yox, bir şeyin yox. Gəl birdən sənə təklif eləyərlər ki, sənə pul verək. Sən bunu götürüstü və da nidayı boq götürəsən, ha. Yəni, belə baxanda onsuz da, yəni, üstü və götürsündür, mən inanmayacaq. Çünki sənə paxotqonda o şey yoxdur ki, sənə kuluba bıraxsınlar. Hə? Ma, bax, ya. Bunlar ma pul təklif eləyəcəklər, ha. Təxmini nə qədər pul təklif eləyərlər, ha? Ama sen şu hazırsan ki. Ha, yok ya, daimin canı yok ha. Hemen öğrenmek istedim. Sonra bilim bana ben ne kadar pula atkaz getmişim. Sonra orada burada genere genere danışım ki, ben bu kadar pula atkaz gelen adamım ya. Ay, ha. Bedbəxt olmadı, zibilə düşmədi. Ay, bedbəxt, ay, bedbəxt, ay, bedbəxt. Başa dönüm, üç dəfə də buradan buraya evdə qalarım. Lə sən nə gündəsən hələ, ondan sonra vurmayayım ki, evdə qaldı, ittamında qalmadı. Hər ehtimala ver. Gələ, gələ, gələ. Üç dənə oldu, ha? Suyu da tökülür, Yox, mənim işim sizlə deyil ki.
ki, mənim işim sizin o arvadlarınızlandır. Əməllə. O sən tevcə qalmırsan ki, burada. Nəsasın alıbsan az başıma? O sənlə başqa ailələr də qalır burada. Bu da o? Çıxardım. O daha təcrübəlidir. Yoxsa bizimkilər hırla zırı qanmır. Maqa mənim əlimdən tutanda elə əsir ki, deyir səndən başqa heç bir qadının əlindən tutmamışam. Hamısı eləyən o mövsümdür. Mövsümdür bizimkiləri yoldan çıxardım. Üzünə deyə bilərsən? Deyərəm, niyə demirəm ki? Cəmşəyət, mam oğlu, ömrün bircə dənə şey xaiş edirik, tanısan mən. Toydan qalan araqdan içdik, şirə döndük, getdik diskotekiya. İndi bir qələt eləmişik, İndi sən gəl, bunu boynuna al. Dinənə mən eləmişəm, dana. Biz indi evladamıq, ailəlik, boşana bilərik. Aya, ailənin dağılmağının qarşısını alırsan. Cəmşid, mam oğlu. Özdə belə baxanda sana nə var, Əlindir bir başım. Cəmşid, Murad, bax, sən bunu boynuva götür, bu zirzibili boynuva götür. Bu da sənə zəhmət haqqın. Bütün bu zirzibili boynuva götürdüyümə götür. Nə olsun, eynirə, toplan! Aynam onlara. Başı pişirirlər, yetim sənə zibillə salacaqlar. Ma baxın. Nədir? Burada ağlınıza gələn danışırsınız, iyə. Tutaq ki, bunun biri mən. Bəli, o bir iki nəfər. Deyirsən ki, o iki nəfər də dostumdur. Dostumdur, dostumdur. Nə, mənim dostum var. Mənim dostum lazım yox deyil. Bir işə dənə dostum var, o deyil ha. O da damda yatıb. Tuzik. Hayda. Allah, sən başı o necə pişirirlər, yetim. Allah, siz pobr olmalıydınız, Allah. Deyin əla ki, bu dünyada dostumuz yoxdur, ya hamısı şeylərdir, başı üçün atan. Basa-basa bir dəndi bir şey nələdin, getdin, düşdün içəri. Dalınca gələn olacaq, yox. Ola, yəni evlidir, indi birdən başı pişirələsən, qız divijən eləyək. Allah, inanma, bunlarda o video yoxdur atan. Sən ona qulaq asmayı, onun başı çatmır. Ədim ağa, dilləndən, ha? Cəmşid, bırad, bax, sən öl deyirəm, sən öl vururam, sana özüm ölüm. Sən bu işi boynuma götür, qolum əqrabamda sən üçün bir dənə gözü başı oynayan qız tapım, sən ürəyin istəyən kimi. Evləndirəcəm, xoşbaxt olasın da. Vay. Bu təklif o tül elədi, dana, sən başqa bir şey demə. Olmasın, mən neyiniyim, ürəyimi oxuyur da mənim. Diyan, nə bir də gəl. Görə başlayıb var, burada. Bana baxın, daimın canı mən bu işdə yoxam, məni yaddan çıxardın, Maqa, amma gözü başı qaynayan qahımın var, ha. Onun haqqında sonra danışarıq, dana ikimiz, yaxşı mı? Gör, loh yazılıb burada. Ha? Davay, ha? Boynunu al. Boynunu al, işin rahat ol. Mənim üçün. Dur, rahat ol burada. Dilbər, az Dilbər, sənlə deyiləm, qapını aç. Dilbər, qapını aç. Hop. Az. Siz ərlərinizi yanınızda saxlayanmırsınız, mövsümü günahkar bilirsiniz. Ay, sağ ol. Sənin o ərin mövsüm var, ha. Bir dəqiqə. Mövsüm müəllim dedin, yoruldun. Yaxşı. Sizin əriniz
Nəfsim, müəllim, bizim ağzından süd iyi gələn ərlərimizi yoldan çıxarıb aparım psixiatriyaya. Mələ, sən də o fikirdəsən? Belə də, tam yox, belə də. Hoppa. Ələt, keç bir tərəfə. Sən də? Mən də deyənə ki, Dilbər bax. Mən elə bir insanam. Bax, küçədə, şəhərdə, zənan xeylağı görəndə utandığına gözümü aşağı dikirəm. Gözüm gözlə dəyməsin deyə baxmıram. Bunlar məni aldatdılar. Dedilər ki, şəhərə Dilbindən gəlir. Gecə vaxtı məni aparma Dilbindənəyə, Dilbindənə baxmağa. Mənim delfinə baxan baxdın, Dilbər bacı. Delfinləri gördün, Ələt? Dilbər bacı, onlar delfin deyir. Ailə dağdan akuladır, akula. Deməli belə, mənim ərim Mövsüm qəsdən, bilərəkdən sizin ərlərinizi yığıb aparıb diskotekaya ona görə ki, gözləri açılsın. Görsünlər ki, axın gözəl göyəcək qızları qala-qala gör, sizin ərləriniz gəlib kimi alıb. Qalsınlar başlarına döyə-döyə. Dilbər bacı, elə sözünüzü elə də oldu. Salam, Mələk xanım kimdir, pizza sifariş verilmişdi. Ay qız, vurma vurdun, nə vaxt usbət elədin, acıdın, nə vaxt onu zakaz eləmsən? Mənim pizzam gəldi, belə ərdi, davadı, dalaşdı, diskotekadı, bulamısı boş-boş söhbətlər deyə, mən yem yeməyimi yiyim, qardaş, gəl pulumu verməyim. Həm pulun verin, həm yedizdir. Adam belə arvada xəyanət edəyə. Gəl o qaç. Sən cəmatı yığıb, mənim üstümü keçirsən, keç. Boynunuzu almırdınız ki. Maa sözü gəldi, indi bilərik kim kimdir. Davay yığışın, söhbət var, söhbət var. Gördünüz neynədim? Necə saata? Salam, Melik. Gəl buraya, gəl. Bu nədir, mənim evimdən sot-posot kişilər çıxıra kişiyə. Hə, bura bax. Bu pizdə qətdim, bu söhbətə qatma. Bugün pizza götürə. Başa düşürəm, gedək qədər. Biri bu. Mən? Bəli, sən. Sən mənim üzümü görmüşsən. Məni tanıyırsan. Yoxsa mən səni görmüşəm. Düz deyirsən. Sən məni harada görə bilərdin axı? Sən oturmuşdun mənim arxamda. Hətta mən də çönüb dedim ki, başda arxam sənədir. İkincisi də... bu. Mən? Bəli, bəli, sən. Daha doğrusu, siz. Siz deyəndə kimlər? Mən yəni, hörmət mənasında siz deyirəm. Elə siz dediniz ki, onda hörmətsizlik eləmə. Gəl otur, bizlə üzbəyüz. Mən də etiqadan kənar çıxmadan, sizi qırmadan, yoldan kənar çıxmadan 500-600 metr yolu qarşıya baxmadan qət elədim. Qələt eləmsən. Sən kimi mədən adamı soyarlar da. Soymamışıq, amma soyarlar da. Üçüncüsü də... Üçüncüsü də siz. Bəli, bəli, siz. İlk baxışda üzündən nur tökülən. Sonra isə maskası cırılan müəllim. Mən idi, mən? Bəli, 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 siz. Məhz siz. Sol qolumu sağdın. Əks istiqaməti tərəfə qatdalayıb sağ qolumun yanına, sağ qolum isə qatdalayıb onurğa sümüvə yaxınlaşdırdınız. Mən hətta bacı sümüyümün şıqqıltısını eşitdim. Məni üzü quylu yerə yıxdınız. Mən arxadan... Nədə? Hiss elədim ki, 44 ölçülü ayaqqabı mənim kürək nahiyyəmə yaxınlaşır. Sən nə oyun çıxadmısın? Ayaqqabı, ayaqqabı. Mən bu. Bəli, siz. Sizi bilmir, hə? Amma bu adam mənim illərdir Rusiya çöllərində itirdiyim sovetimi geri qaytardı. Burad, onlar sənin əlindən öpür. Mən? Bağışlayın, mən solaxayım. Əgər sizin kimi sovetini itirmiş bir adam doğru yola qayıtdısa, mən sizi düz yola qaytardımsa, nə xoş mənə. Mən sizi bağışlayıram.
Amma sizi bağışlamaram. Ha, bildim Sən sübut elə ki, bu biz idi, ha? Sübut elə bilə. Yalandan danışma, alandır, bu sübut eləməz. Əlinizi aşağı salmayın. Bir dəqiqə. Siz özünüz, özünüzü ələ verdiniz. Bu da əsl sübut. Bəli, bəli. Bu da əsl sübut, əsl sübut. Sizin qolunuzdadır. Bu da sizin getdiyiniz diskotekanın möhrü. Mən sizi bağışladım. İndi gedin. Xanımlarınız sizi bağışlasın. Xanımlar, siz deyin. Bunları bağışlamaq olar mı? Bu ki, nədən çıxıb bu? Bağışladın. Gəl, gəl, gəl. Az! Az qalabdın! Az! Az qalabdın! Oh! Mən buna su gət, ha. Hədəb. Gəl gəl çıx qalım. Demək, hamı dedi gəlmədi. Zaman yenə söz edirsən. Güləşib ki, mənə cavab deməli. Gəl sonundan gedək. Qaldığımız yerdən gedirik bizdən. Yaxşı qaynanalar gəlinlərlə gedir yola Yaxşı baldız da var ha Kaş bizim baldız düşəmə